İyunun 14-də Goranboy rayonu Tapqara Qoyunlu kənd tam orta məktəbində son zəng tədbiri keçirilib. Tədbirdə təhsil naziri Emin Əmrullayev də iştirak edib. Çıxış edən təhsil naziri Emin Əmrullayev əvvəlcə məzunları 11-ci sinifi uğurlu başa vurmaları münasibətilə təbrik edib. Onlara yeni-yeni nailiyyətlər arzulayıb. Emin Əmrullayev 2020-ci ilin Azərbaycanın tarixinə qızıl hərflərlə yazılan dövr olduğunu xatırladıb. Bildirib ki, artıq bu tədris ilinin son zəngini 2021-ci ilin məzunları qələbə sevinci ilə yola salır. Tapqara Qoyunlu kəndində milli qəhrəman Niyazi Aslanovun adını daşıyan tam orta məktəbdə olmaq da qürur vericidir. Çünki bu kənd, mən çıxışımda da qeyd elədim, Azərbaycanın ən belə deyək, uzun bir müddət ərzində düşmanla üzbə-üz olduğu bir dövrdə bütün bu çətinliyə baxmayaraq tədrisi davam etdirib. Bugün məzun olan şagirdlər yəqin ki, 1-ci sinifdən 11-ci sinifə qədər bu şəraitdə təhsil alıblar. Bugün isə məhz məzun olduqları gün artıq zəfər çalan bir zəfərimizin ilk məzun günüdür, ilk son zəngidir. Və onu mənə elə gəlir ki, Tapqara Qoyunlu kəndində bu cür açıq səma altında tam təhlükəsiz bir şəraitdə keçirmək çox qürur vericidir. Və buna görə də həm Azərbaycan ordusunun Ali Baş Komandanı Möhtərəm Cənab Prezident İlham Əliyevə təşəkkür edirik. Son zəng tədbirindən sonra təhsil naziri Əmin Əmrullayev məzunlarla görüşüb, onlarla səmimi söhbət edib. Məzunları bir daha təbrik edən təhsil naziri onlara yeni həyat mərhələsində uğurlar arzulayıb.